Salam dəyərli Avtomobil TV izləyiciləri, saata baxırıq. 6.34. Adam oğlu işin üzəri. Çox sağ ol, Allah ki, mənəz olsun. Allah bada versin. Artıq səhər saat 7-də qalıb və bazar yenidən dolur. Görürük. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir. Haradan gəlmişsiniz bazara, qardaş? Bərdədən. Xoş gəlmişsiniz, qardaş. Bərdə olan izləyicilərimizi səhər-səhər, Bərdə maşın bazarından salamlayırıq. Nə maşın gətmişsiniz bazara? Nə maşın gətmişsiniz bazara? 015. 015. Maşın haqqında məlumat verək izləyicilərimizə. Maşın nə isə problemindən, yoxsa? Ümumiyyətlə, ili nədir, probelgi nədir, nə qədər vaxt sizdədir? 105 min gedir. 2012-dir. 2012-dir. 105 min gedir. Aha. Qiymət də 10.500 manatdır. Bu gün nə xərci var? Xərci xəsarət elə yoxdur. Udar vuruq var? Yox, heç kraska da dəymir. Heç kraska da dəymir. Heç kraskadır. Təkərlər nə vəziyyətdədir? Təkərlər zəifdir. Təkərlər zəifdir. Başqa hər şey əladır deyirsən? Hə, falan şeyə əladır. Necə təklif edirsən? 10.500-ə deyirəm də, həm düzəliş verir. Parter mümkündür? Yox. Parter yox. Aydın, adın necə oldu qardaş? Hüseynov Amil. Hüseynov Amil. Amil bəy, əlaqə nömrəsi kim bəyəndisə zəng vursun. 050 050 418 418 0854 0854. Zəhmət olmasa, motorxananı açarız. Maşının motorxanasına baxaq, bagajına baxaq, hər bir yeri incələyək, görək maşın rəngi əladır. Bu qiymətə dəyər yoxsa yox? Sürprizdir, səhər bazarı. Baxırıq ilk öncə ekran hissəsində maşının. Amma yayda bu vaxtı gün çıxır, ben üstü deyə gücüm. Növdə kraskası olan, heç kapronlar da kraskalar. Yəni, tökülən yer var mı? Öz aramızdır, hər oğulda yəni gecə vaxtı şeyləmir, ha, risk eləmir. Gecə vaxtı maşının şeyləri daha çox bilinir, bax, bir şey kimidir maşın. Hə, hə, ekranı hər bir yeri salamaq, çox keçir, sərin yeri. Bakı sahibi qeyd edir ki, udar, buruq, söhbət ola bilməz maşında. Nöqtə kraskası da olamıyor. Bagaj hissəyə keçər zəhmət olmasa, bagaj göstərə dəyərli izləyicilərimizə. Rəngi çox gözəlir, həqiqətən. Təkərləri zəifdir, düzdür. Düzdür, indiri azlaşacaq da hər anda. Bəli, indirim olacaq müəyyən qədər. Burada üçlü tel var, yoxsa kalonkalardır? Yox, kalonkadır. Dört kalonkadır. Kalonkadır, zəhmət olmasa. Baxaq arxaya. Tam sönmədi iyi bir, amma belə baxıb görsən, öz rəngidir bəli, zavad rəngidir. Rəhmətlə bağlayaq. Çox güzel, çox qəşəng. Realizə təbii ki, düzəlişmə yeri var. Düzəlişmə yeri var. Bəli. Maşını harada baxmaq olar, Bərdədə? Bərdədə. Salona çəkək zəhmət deyilsə. Çək, çək. Salona çəkək. Salona, çox gözəl səhli gəlir. Nömrəni təkrar edəyə zəhmət deyilsə? 050 050 418 418 0854 0854 Amil bəy, Allah bazar versin. Sağ ol, qədər. Çox sağ ol. İri nəsə oldu qardaş? 97. İri 97. 74 də. Hə. Charlotte model, 2000 model. Charlotte model, 2000 model, bəli. Neçə motordur? 2.4 benzin. Benzin. Neçəli sizlər maşın? Baqa, haradası ilə yaxındır. İlə yaxındır. Hə. Bu günə maşın nə xərci var, qardaş? 5000 xərci yox, otursun. Neçəyə təklif edirsiniz? 10.800. 10.800-ə deyirsiniz. Barter mümkündür, qardaş? Yox, tabii, yox. Barter mümkün deyil. Yəni 90% təkərlər üstündə var. 10.500 olur, da? Hə, 10.500 manat, hə? 10.800 manat. Hə, bağışın, 10.800 manat sizlərə təklif olunur. Real alıcı indirim olacaq yəqin. Olacaq, olacaq. Adı necə olur, qardır? İlqar. İlqar bəy, əlaqə nömrəsi qeyd eləyə zəhmət edinsə. 051 051 410 410 0679 0679 Elə bir cinli də var, simli də var, eyni nömrə. Nömrədə WhatsApp var mı? Bəli. Yaxınlaşaq maşınımıza, ya Allah!
Allah bazar versin. Ya ben tezem bir et tezem hele. İndi danışta bir kelime zahmet olmasa yakın gel. TikTok'a koyacaksın. TikTok, YouTube her yere gel kardeş. Gel kardeşim gel. Sabah sabah hayır olsun kardeş. Kardan gelmiş pazara. Kahrayan'ın arasında özünden kendinden. Gürlü kendine. Gürlü kendine. Hoş gelmişsiniz. Sağ ol kardeşim. Geçen vittiğin 16 yetmişsiniz. Düzdü biraz tersi gelmişsiniz. Tozlu da iyi bir yok. Ama başta bakanlar... Yağış dedi kardeş ona göre. Ha yol mu yağış yağır böyle. Böyle tez gelirsiniz pazara. Ne tez gelmişsiniz? Çıkmışız ben gözlüyorum. Dereken açmamışım. Saat 7'de kal. Saf etmirem sen. Sabahınız hayır olsun. 7'de kal. Hoş gelmişsiniz. Maşın eli nesedi? Maşın eli 90. İli 90. Evet. Neseli sizdedi maşın? Maşın mı? Maşın... Arası 20 ildən çoxdur bizdə. Zavoddan yani bizim kənddədir maşın. 20 ildən çoxdur sizdədir. Biz aldığımız 1 ildir. 1 ildə sizin arıqat eləyibiz. 1 ildə 9000-dən yuxarı xərç qoymuşuz maşını. Özün yığdırmışsan, xüsusi zövqə görə. Xüsusi, bəli. Bu cənə xərci var, yaxşı. Heç bir xərci yoxdur, otursun, arası. Necə təklif edirsən? 6,5 deyirəm. 9000 xərc qoymuşsan, neçə almışsan yaxşı? Almışdım o 2500. Gəlib sənə çıxır 11,5-a. Yox, ofşoyla bir yerdə. Ofşoyla bir yerdə, hə, belə. Aydındır. Belə ziyana satırsan da onun da sən belə çıxır. Belə çıxanın üstündə qoyan sayılmır axı qardaş. Bəli, ziyanına belə. Amma zövqə görə yığdırmışsan, dadına baxmışsan da bir illə deyək, fonla. Baxmayan şey olar mı? Sürmüsən qəşəng bir illə. Hə, fonla. Nəyi var, nəyi yox maşının? Səs sistemi ilə, aydı yox. Her şey dolu maşın. Üstü tel var. Üstü tel azı var. Kabak kamera, arka kamera. Kabak kamera, her bir şey. Bakarsan ona zahmet olmasa. Star stop, var mısın? Star stop da var, hatta. Ne güzel, ne güzel. Star stop'dan tutmuş. Momo pedallar, böyle. Bakıyorum. Star stop var. Motor bez nomer. Motor bez nomer. Ön kabak kamera, ha? Ön kabak kamera da arka kamera. Her ikisi var. Salonda sen gel, sen kim maşallah. Arkaya da bak ha. Ya Allah. Bak arkaya da bak. Ayak altları geçeydi. Arkada bir sene kalan kare. Dört tane Pioneer Chrome'du. Ha ha. Aydındı. Genel maç. Teçerler yakışı vəziyyətləri. Tezədi böyle. Bakırı. Daha sürüş, soruşmaya utanıram. Bilirəm ki burada pastan suyudan söhbət gelmez. Yığılıb. Heç bir şey. Uzar vuruq var. Ciddi. Heç bir şey. Dəyişləm yok. Adın necə oldu kardeşim? Adım Asim. Asim, Asim bəy. Neçə təklif edirsən maşını? 6,5 deyirəm, indi razılaşaram, real alacağım. 6500 deyirsən, real alacağımdan razılaşarsan. Barter mümkündür? Xeyr, barter yox. Barter yox. Əlaqə ölməsi qeyd eləyə zəhmət deyirsə? 0,70. 0,70. 658. 658. 54. 54. 68. 68. Son olaraq zəhmət olmazsa, bagaj sən açarını bagajına baxaq gedək. Qalib, bagaj aç. Bagaj aç, qalib. Burada arka kamera görürük. Maşında önünde arka kamera var. Ha? Nasıl olmaz ya? Başlıyor. Evet. Üstünde. Bandırat. Maşın ne diye bir şey kolu be? Her damına kadar. Geçin. Çok güzel. Böyle. Evet. Bu lezzetler. Allah bazar versin kardeş. Diri. Sağ ol. Hayırlısına olsun. Sağ ol. Çok sağ ol. İli 99, motor 06, karabka 5, kıymet de 6400'e. Maşın ne sayılır sizler? Maşın 1 ile yakın tek pasportla adımız adı, 1 ilde Davinistan sürmüşük, 2 ile yakın. Alanda belədi yoksa? Öyle ha, alandan öyle belədi. Yani oğlan yığılıb da maşın, səhv etmiyorsan. Maşın, mende yığılmayıb da, hala mən 1 almışam. Ha, siz belə almışsınız, bu vəziyyətdə. Bu vəziyyətdə almışam, heç bir xeş koymadan da idare eləmişim. Hələ ki bir narahatçılığı yoxdur. Aydın. Bu gündə nə xərc var? Xırda para. Demək olar ki, heç bir xərci yoxdur. Yəni, özünüzdə çəkib görmüsünüz. Bəli, komediya oxuşuyor. Elə bir, yəni heç bir ciddi problemi yoxdur. Xırda para da yəni deyirsiniz yoxdur. Yoxdur. Başın sahibi qeyd edir ki, heç bir ciddi problem, nə ki xırda problem yoxdur. İstənilən yerdə yoxlatmaq olar maşını? Problem deyil. Maşından arxayınsız, bilsiniz də. Bəli, bir dənə detal dəyişib, o da yüngül dəyişibdir, udarsız. Udarsız. Yəni sırf bez detal deyil də, bir dənə detal dəyişib, udarsız dəyişibdir. Aydındır. Neçəyə təklif edirsiniz, təkrar eləyək? 6400-ə. 6400 manatı təklif edirsiniz. Barter mümkündür, qardaş? Yox.
Parça edelim şimdi. Ancak ihtiyacı satırsınız. Ya ihtiyacı başka məqsədlər var. Aydın, Allah kimi razı olsun. Çok sağ olun, Allah razı olsun. Maşınlara bakmak olar Beyləqanda. Beyləqan, Xocavənd ərazisində bakmak olar, problem deyil. Eğer satılmasa bakmak olar. Adın necə olurdur? Adım Elnur. Elnur bəy, zəhmət olmasa, əlaqə nömrəsi qeyd eləyək. Kim bəyəndisə, zəng vursun, maraqlasın. Bəli, bəli. 051 351 360 360 8041. 8041. Nömrədə WhatsApp varmı? Bəli, var. Nömrədə WhatsApp da var. Real alacaq, endirim olacaq. Eləmək olar. Olar. Aydın. Yəni könlün olub zəng vursun. Amma bazarda son qərar yoxdur ha. Eləmək olar. Bəli. 81-in maşındır. 06 motoru. 06 motoru. Karapka 4. Karapka 4. Difel yani ideal vəziyyətdə. Şey. Ve maşında böyle yani görüldüğü kimi etdi, maşın çölü necə, içi necə, yani görüldüğü kimi bir sözlə yani ideal maşındır. Bu günə nə xərci var? Tam səmimidir. 40 para deyəkdir. Bu günə bir dənə xərci, yani benzin tökü sürdü, o vəziyyətdədir. Başqa heç sən deyirsən. Hal-hazırdakı vəziyyəti yani odur. Hal-hazırdakı vəziyyəti budur. Yani cavan maşındır da bir sözlə. Bəli, periodoklu nə hissə onlar? Cavan maşındır. Biz bu belə sürmüşük. Çox gözəl qardaşım. Yaxşı zamanlara qismət olsun. Düz, istəyir özümüz kimi qardaşlara qismət. Eseyi təklif edirsən? Bunu 3-8'e deyirəm. Yaxşı qardaş gəlirsə aşağı yuxarı olacaq da yəni. Aşağı yuxarı çox yox, yəni... Müəyyən qədər, yaxşı qardaşa baxır da, yəni, no da var. Evet, müəyyən qədər. Söhbətə baxır, bəli. Düşmək olar. Düşmək olar, yəni endirim olacaq yaxşı qardaşlara. Olacaq, 100% onu sonra alıb satan da olur da. Əlbəttə ki. Adı necə oldu qardaşım? Fərhad. Fərhad bəy, əlaqə nömrəsi qeyd eləyə zəhmət versə. 050-451-2185 050-451-2185 Nömrədə WhatsApp var mı? Bəli, bəli, bəli. WhatsApp-la yazmaq olar da, yəni? Bəli, olar, 24 saat. Aydındır. Sumaysız onda, 24 saat deyirsən. Bəli, bəli. Allah bazar versin, qardaş. Çox sağ ol. Olsa bazarda qalmayacaq da, bu. Bu yine de satılır. Arxayınsan yani. 100%. Tek satan ne olsun kardeş. Allah çok sağ ol. Sağ ol. Maşınımızın ili 99'dur. Maşın sahibi qeyd edir ki, maşının bugün ait ve xərci yoxdur. Bütün rasxodiklər ödənilib. Mühərik həcmi 3-8 benzindir. Təkərləri yaxşı vəziyyətdədir. Maşının lüku var, avtopilotu var, multi rolu var. Bu gördüyünüz maşın sizlere 14.500 manata təklif olunur. Barter mümkün deyil, barter təklifini qəbul etmədi maşın sahibi Nizami Bey. Nizami Bey ile əlaqə saxlamaq için 050-545-9904 nömrəsinə zəng vura bilərsiniz və yaxud da ki, WhatsApp-da yaza bilərsiniz. Maşın Bərdə şəhərində olur. Bərdə şəhərində maşına baxmaq olar. Kia Rio, əfsanəvi, ekonom Kia Rio. Ekonom qardaş, çox ekonom. Hespekdir, hə, qardaş? Hə, hespek, 1.4 motor, benzin. Yəni motor, karafka, heç bir yerini peredoğunda bir dənə tık nədə ola bilməz. İli nədir, qardaş? İli 2007-dir. İli 2007. Neçəli sizdədir maşın? Maşın qardaş, hərcəsə 1 ilə yaxındır məndədir. 1 ilə yaxındır sizdədir. Probeqi nədir, baxaq, probeqinə zəhmət olmasa. Tam belə seçim, izləsəmizə görürsün. 196.000. 196.723 aydındır. Maşının kondisioneri yoxdur. Yox, kondisioneri var. Var? Hə, kondisioneri, parkladarı. Bunlarda var kondisioneri olmayan, bunda kondisioneri olan var. Yani. Parkladar da var, kondisioneri de var. Parkladar da şey. Aydındır. İli oldu 2007, 1.4 benzin. Təkərlərinə baxdıq təzədir, doğru da. Təkərlər təzədir. Yəni bir dənə alan adam yəni bunun yağını dəyişdirəcək. Ona görə alanda dəyişdirmişdim, çox dəyişmişəm. Mən tez-tez dəyişirəm. 4000-də, 5000-də dəyişdirirəm. 3000 sürmüşəm. Biraz sürüb dəyişə də bilər, prosto dəyişsə lap yaxşı olur. Ümumiyyətlə maşının yağını nə qədər tez-tez dəyişsən, o qədər yaxşıdır məhəlli. Yəni kapli Opel-lərin çoxunda yəni yağ azaltmaq olur. Yəni bunlarda kapli nədir, yağ azaltma söhbəti yoxdur. Yox. Yəni yağ axıtma azad, yəni yoxdur. Arxayınsız maşından bir sözlə. %100 ürəyə hər istəyir yəni yoxlada bilər, yəni alan adam. Aydın. Adın necə oldu qardaşım? Mənim adım Nihat. Nihat bəy, necə təklif edirsən maşını? Maşını 11.500-ə deyirəm, yəni real alıcı ilə razılaşacağam. Barter olar yoxsa? Yox, yox, xeyr, pul lazımdır. Hə, pul ehtiyacı satırsan. Bəli. 11.500 manata təklif olunur. Bəli, bəli. Əlaqə nömrəsi qeyd eləyək, zəhmət olmasa. 051 697 42-42, 051-697-42-42. Bu nömrədə WhatsApp var mı? Xeyr, qədər, WhatsApp işlətmirəm. Maşın 2006-nın maşındır, 2006-nın ən axırıncı modelidir. Hı-hı. Sidenya qızdırıcı, gidrobik rol, 4 şüşə qaldıran podiumlik,
Maşında bir dənə problem yoxdur. Udarsız vurubsuz maşında. Yəni liboy bir usta baxa bilər. Maşın çöldən çölə 5 il bundan qabaq çöldən çölə bir dənə astibişdi olub fraskalanıb. Ayrı maşında bir dənə problem yox. Xada boyunda problemi yox. Karovka çiçək kimi. Motorda yağ azaltma yoxdur. Rılaboy kolonka təzə qoyulub. Akkumulyator təzə. 4 dənə altında təkəri. Yəni ümumiyyətlə maşında problem yoxdur konkret. 8300 elə deyirik. Yəni alan olsa yəqin içində biraz aşağı yeri var. Barterə olar qardaş. Xeyr, barterə gətirməmişik. Biraz pula ehtiyacımız var deyən elə satış üçün gətirmişik. Allah köməyin olsun. Çox sağ ol. Aydındır. Maşına harda baxmaq olar? Maşına Tərtər rayonunda baxmaq olar. Tərtər rayonunda baxmaq olar. Bəli, bəli. Adı necə olur qardaş? Adım Səmətdir. Səməd bəy, maşın bu günə nə probeqdədir? Yürüşü. Yürüşüm valla dəqiq bilmirəm, yəni nə varsa burdadır da, yəni mən dəqiq bilmirəm yürüşüm. Amma belə tam deyirsən ki, ideal maşında heç bir problem yoxdur. Tam ideal vəziyyətdədir, maşında bir dənə deyəsən, yəni vuruq, udar söhbəti yoxdur da, yəni maşın çöldən çölə öz kuzasıdır. Prosto kraskası solduğuna görə, yəni bir dəfə çöldən çölə kraska atmışıq, 5 il olar. Aydındır. Zəhmət olmasa, təkrar adınızı və əlaqə nömrəsini qeyd edək. Adım Səmətdir. Telefon nömrəmdə 051 051 051 766 766 bəli 04 04 66 66. Bu nömrədə WhatsApp varmı? Bəli, bəli. Bu nömrədə də WhatsApp var. Həm zəng vura bilərlər, həm də WhatsApp. Həm də WhatsApp-da əlaqə saxlaya bilərlər. Maşına harda baxmaq olar? Maşına Tərtər rayon özündə baxa bilərlər. Maşın ümumiyyətcə çox əla vəziyyətdədir. Maşın sahibi qeyd edir ki, maşının bu günə heç bir xərci, rastxodu yoxdur. Probeqinə baxırıq hal-hazırda. Probeqi nə qədərdir? 122.093 mil göstərir probeq hal-hazırda. Maşının bütün rastxodikləri ödənilib, vaxtı-vaxtına maşına qulluq olunub. Təkərlərin dördü yaxşı vəziyyətdədir. Maşının eli 2012-dir. Motor 1.6 turbo benzinli. Təkərlər yaxşı vəziyyətdədir. Onu qeyd edeyim ki, sağ ön hissəsində yüngülvari vuruğu olub, Vinkoda daxil olub, baxa bilərsiniz. Dəyərli izləyicilər, siz özünüz də Vinkoda daxil olub, baxa bilərsiniz. Maşının ön hissəsində yüngül vuruğu olub, ciddi bir vuruq yoxdur. Maşın Ağcabədi şəhərində olur, orada baxmaq olar maşına. Maşın sahibi ilə əlaqə nömrəsini qeyd edirəm. Ətraflı məlumat üçün zəng vurun və yaxud WhatsApp-da yazın 051 474 54 73. Təkrar edirəm 051 474 54 73. 17.500 manata sizlərə təklif olunur. Dəyərindən ucuz maşınlarla barter olar. Üstünlük verilir əsas olaraq 99-2000-ci il çeşkalara. Salam qardaş, hər vaxtın xeyir olsun. Üzülü sayın, narahat elədim. Hava soyuqdu, qapını açdım. Sevirsən bu qəşəng maşını. Bu maşını qardaş 10.300-ə deyirik. 10.300-ə deyirsən. Son yerini deyirəm qardaş. Son yeri qardaş 10.000. Bura bax, gəlmişdə Füzuldən bura Bərdəyə maşın satmağa gəlmiş. Real alıcı olsa 10.000 versə verəcəm. Aydındır qardaş. Adı necə oldu? Adım Zamiqdir. Əlaqə nömrəsi qeyd eləyək. 050-982-7161. 050? Bəli, 982. 982. 7161. 7161. İndi özünüzə baxdınız, il 2013-cü ilindir. Qurbana yığılıbdır, sənədlər hansı qaydasındadır. Motor, Karovka, ideal maşın necə vəziyyətdədir, o vəziyyətdədir bizim maşınımız. Özünüz yığdırmısınız maşını? Yox, belə almışıq, amma tanıdığımız adamla almışıq. Yəni bizi yolda qoyasın maşın deyil, saz rahat maşındır. Sadəcə olaraq pula ehtiyac olduğuna görə satmaq qərarına gəlmişik. Ondan da əlavə, bu maşının qeyri-adiliyi ondadır ki, bəzi nivalarda çoxunda olar, bu maşında 5 şunka məsələsidir, şit məsələsi. Bir dənə baxın, hamısı qutu kimi. Yəni səs-küy sistemi yoxdur. Bu maşında çıxıltı yoxdur, çiçək kimidir maşın. Daşlığa çox deyirsən, necə gəlindir? Səs-küy yoxdur qəti yəni. Qəşək, qəşək, çiçək kimidir. Heç bir problem də ola bilməz. Özüm bunu Füzulidə alınan torpaqlarda da sürmüşəm. Hər bir maşında qismət olmayıb ha. Bəli, bəli. Təbii ki, elə bunun nömrəsi nə edəsiz də 102. Nömrə üstünə gedəcək? Nömrə üstünə gedəcək paydır. Nə gözəl, nə gözəl. Çox gözəl. Gözəl maşına, gözəl nömrə pay üstündə. Bəli, bəli, bəli. 2004-dür, panoramadır. 2.2 dizeldir. Udar söhbəti yoxdur maşında. Tərtəmizdə avanqardlı 2008 modelində yığılıbdı. Tərtəmizə bütün də funksiyalar hamısı da işləyir. Yəni göz qabağındadır maşında, salonu da, kuzası da. Nə kimi funksiyaları var maşının? Yavaş senzoridir, avtopilotudur, monitoruldu. Monitoruldu, geniş ekrandır. Bəli, geniş ekran, klimat kontrolü.
yol. Yani her bir şey dişdəkdir vəziyyəti. Yani altı disk buradadır. Aynen. Bir dakika, çalışsın yanı. Çok güzel. Orijinal probeqidir. Orijinal probeqi nə qədərdir yaxşı? Orijinal probeqi 400 min. 400 min kilometr. Aydın. Maşının yanacaq sərfiyyatı şəhər daxiliyə nə qədərdir? Trasda haradasa 6-7 arasıdır, 6-6 yarım, amma şəhər arası haradasa 7-8 litr. Saylı arxada yəni? Bəli, saylı arxada, dizil. Aydındır. Neçə ildir maşın sizlədir? Haradasa 1 ildən çoxdur məndə. Öz adımadır, sivortası da, texniki baxışı da təzə keçirmişəm. Yəni bunlar bir ayda ölü, olunanların hamısı. Qulluğu vaxtı-vaxtında olunur bəli, maşının? Bəli, qulluğu da bu dəqiqə motorun yağını da təzə dəyişmişəm. Yəni başqa maşında hər kim haradasa istəsə yoxlatdıra bilər. Arxa ilə siz maşınla? Bəli, onun arxa ilə maşın. Maşına harada baxmaq olar Yevlaqda? Yevlaq Xaldan qəsəbəsində deyək. Xaldan qəsəbəsində, bəli, aydındır. Adınız necə olur qardaş? Səbuhi. Səbuhi bəy, zəhmət olmasa əlaqə nömrəsi qeyd eləyək. 050 351 351 91 91 09 09. Bu nömrədə WhatsApp varmı? Bəli, var. Əlaqə saxlamaq olar WhatsApp-la? Bəli, bəli, olar. Aydındır. Necə təklif edirsiniz maşını? 16 yarıma deyirəm. Barter mümkündür? Barter baxır maşına yəni. Dəyərindən ucuz yoxsa baha? Yox, biraz dəyərindən ucuzu. Dəyərindən? Chevrolet olsa məsəl, hə, Barter eləyər. Kruz deyirsiniz? Bəli, Kruzlar. Kruz olsa Barter eləyərsiniz. Əyləş qardaş maşına, yallah. Maşın sahibi yaxınlaşsın, maşın sahibi gəlsin. Mənəm də hesab elə maşın. Maşın sahibi sizsiniz, xoş gəldin qardaş. Sağ ol. Mən gec gəldim, maşından uzaqdaydım deyəsən. Maşını tək qoyursan bazarda, temo gəlmişsən satmağa, bəlkə biri gəldi. Gördüsən, yoxdan çıxdı getdi, necə olacaq? İsmət Allahdan satılar. Təmiz, təmiz, xoşum gəldi qardaş. Şəkilisən deyəsən. Bəli. Şəkillər versin, ağzı cavaba burada. Belə söz kəsəsi belə bol olur. Allah sizi daha da yaxşı eləsin. Gözəl qardaş, şəkil özündən sən? Hə. Tap yaxşı, xoş gəlmişsən Bərdə Maşın Bazarına. Şəkildə olan bütün izləyicilərimizi salamlayırıq Bərdə Maşın Bazarından. Başımız haqda, ətraflı məlumat verək. 88 dilli. Noluş motordur, 4 karofkadır, yəni motor, difil karofkada problem yoxdur. Maşında, indi ilik oyna maşında dəyişiləni var, təbii ki bu. Kosmetik işi var, 4 da təzə təkəri var altında yəni. Yəni kolonka, 4 kolonkası var, nə bilim belə də yəni, salonda mərmanidir də yəni, ilinə görə yaxşıdır. İlinə görə yaxşıdır deyirsən. Neçə təklif edirsən qardaş? 3-2-yə. 3200 manata deyirsən. Adın necə oldu qardaş? Asif. Asif. Bəli, Asif bəy, əlaqə nömrəsi qeyd eləyə zəhmət edirsən. 070 070 308 308 58 58 57 57. Nömrədə WhatsApp varmı? Var. WhatsApp-a yaza bilərlər? Yazsın, boy vaxt. Allah bazar versin deyirik qardaş. Barter mümkündür bəs. Hə, 06 istəyir, yoxda biraz normaldır. Dəyərindən baha olsa da olar, yəni yaxşı 16 olsun istəyirsən. Hə, 1000-1200 əlavə edib. Üstünü zəltib, qəşən 16 sürmək istəyirsən sən də, zamanlıq eləmək istəyirsən hələ. Aydındır qardaşım, Allah bazar versin deyirik, çox sağ ol qardaş. Bəli, dəyərli izləyicilərimiz, hal-hazırda 015-in salonundayıq. Sözün açıq bu 015-i çəkməyə məni nə vadar etdi? Arxa patipresdə yazılan o söz. O söz mənə diqqətimi çəkdi və özüm yaxınlaşdım maşın sahibinə. Maşın sahibi düz çəkilişdə düşmək istəmir. Onun üçün mən özüm maşın haqqı məlumatları sizə qeyd edəcəm. Maşın ili 2012-dir. Motor 1.6, yəni öz radlay motorudur. Maşın sahibi qeyd edir ki, 120 min orijinal probeqdir hal-hazırda maşın. Təkərlərin 4-ü də təzədir. Maşında 6 ədəd Pioneer xrom kolonka var. Pioneer magnetofon 7950. Sony Usinitel var 600-lük. Maşının ümumiyyətcə hər yeri Otido 5 şumka olub.
dəyişən detalı yoxdur. Qısaq kraska deyib ancaq. Ümumi led işıqla təhdiz olunub, bir sözlə dolu maşındır. Maşın sahibi qeyd edir ki, maşına çıxan hər bir xırda bir problemə görə məsuliyyət daşıyıram, qiymətdən çıxılacaq. Maşın sahibinin adı Orucudur. Oruc bəylə əlaqə saxlamaq üçün 051-424-5126 nömrəsinə zəng vura bilərsiniz və yaxud da ki, WhatsApp-da yaza bilərsiniz. Maşın sizlərə 9200 manata təklif olunur, real alıcıya endirim olacaq. Onu da qeyd edim ki, barterdə mümkündür. Priora və yaxud da ki, 014-ü olan şəxslər barter üçün Oruc bəylə əlaqə saxlaya bilər. İli 91, öz detalları hamısı. Yəni özüm üçün yığdırdığım maşındır. İndi başqa maşın almaq istəyirəm, ona görə satıram. Yəni polunda bir dənə svarka yoxdur. Nə görmüşsünüz? Bas salondur, sidenələrdir. Özünüz otunuzu siz edirsiniz. Bəli, çox sərin gəlir. Hamısı təzədir. Sidenələrini təzə qoymuşam. Dal sidenə, qabaq sidenə, hamısı təzədir. İçində bax 71-50 magnetofon, bəli. 4 xrom. Pioner xrom kolonka. Bəli, kolonkalardır. Motor 011-dir. Bez problem, nə diferində, nə motorunda, nə karbokazında bir dənə problem yoxdur. Nə də var, qoyulub, hamısı təzə qoyulub. Barter mümkündür. Barter yox, satmaq istəyirəm. Satmaq istəyirəm, aydındır. Adınız necə olur, qardaşım? Asıman'da adım. Asıman bəy, necə təklif edirsiniz maşını? Maşını 6-5'ə deyirəm. 6-5'ə deyirsiniz? Bəli, yəni real alıcı olsa razılaşarıq. Aydındır. Yəni, xaişim də artıq dərəcədə odur ki, real alıcı zəng eləsin. Yəni maşına nə xərç qoymuşam, mən bilirəm bu nə xərç qoymuşam. Təbii ki. Hə, yəni real alıcı məni narahat eləsin. Yəni saat 10-a kimi, axşam 10-a kimi. Yəni ondan ayına xahiş edirəm zəng vurmasınlar. Əlaqə nömrəsi qeyd eləyə zəhmət edirsə. 050 050 532 532 05 05 70 70 nömrədə WhatsApp varmı? Var. 8 motor Priora 1.6 motordur. Ya gördünüz kimi maşında, nə var vəziyyətli maşındır. Piyaro motor, siz özünüz qoydurmuşsunuz? Da, dostumuz qoydurdu, dost çatamamış. Qəşən gedər amma. Bak, getməyə 190-200 gedir. 190-200 rahat gedir. Rahat gedir. Sürürsünüz hətta. Bəli, bəli. Əsə cavan maşındır, desənə. Qəşən oldu, qəşəndir maşallah. Səliqəli, salondur səliqəli. Əsə cavan maşındır, nə dəyirsiniz? Neçə təklif edirsiniz bu cavan maşını? 5500 deyirik, yani sonra 5300. 5200, yaxın uşaq olsa ama. Verərik. Yaxşı qardaş olsa 5200-ə vermək olar deyəsən. Bəli qardaş, yerə verərik. Aydındır qardaş. Maytofonu, kolonkası, yəni hamısı orijinaldır. Kolonkalar pionerdir. Bəli qardaş, hamısı. Maytofon da pionerdir deyəsən. Bəli, pioner maytofon görürük burada. Barter olar ümumiyyətli başqa maşınla yoxsa? Pul lazımdır, barter yox. Pul ehtiyacı. Hə, aydındır qardaş. Maşınlara baxmaq olar. Ancaq Ağzəbəddə oynayır. Ancaq Ağzəbəddə. Adınız necə olur qardaş? Seymur. Seymur bəy, əlaqə nömrəsi qeyd eləyə zəhmət edirsə. 070 070 940 911 911 01 01 41 41. Bu nömrədə WhatsApp varmı? Bəli, bəli, hamısı var. Nömrədə WhatsApp var, aydındır.